Azərbaycan şəxsiyyətinə salam. Yeni Azərbaycan Partiyasının qurultayında ölkə prezidenti İlham Əliyevin çıxışında bir sıra maraqlı məqamlar var idi. Və bu maraqlı məqamlar nədən ibarətdir? Bəlli məsələdir ki, gəncliyə çox güclü önəm verilirdi. Ən sadəsi ona görə ki, gənclik özünün həqiqətən də sözün əsl mənasında dəyərli və güclü gənclərdən ibarət olduğunu göstərdi. Müharibədə qalib gəldi, iqtisadi və siyasi nöqtəyə nəzərdən, eləcə də elm təhsil istiqamətində də gənclərimiz özünü çox yaxşı göstərir. Amma bununla bahəm ölkə prezidenti bir məqamı da xüsusilə vurğulamışdı. Söhbət bizim gənclərin 90-cı illərin tarixini bilməsindən gelir. 90-cı illərin əvvəllərində Azərbaycanda nələr baş verirdi? Və bu məqamları mütləq bizim gənclər əlinin beş parmağı kimi bilməlidir. Səbəb çox sadədir. Bu bizim ən yaxın tariximizdir və məhz ən yaxın tarixə baxıb bundan sonra gələcəyimizi məhz həmin gənclər qura bilər. Elə bu məqamla bağlı gənclər üçün yeni tarix dərsi demək olar hər halda bugünkü real intervyuya bu istiqamətdə millət vəkili Fəzail Ağmalı çox gözəl danışa bilər. Fəzail bəy hər halda həmin dövrün bütün hadisələrinin həm iştirakçısıydı, həm gözünün qabağında baş verirdi. Fəzail bəy, hər vaxtınız xeyir, xoş gəldiniz. Salam, axşamınız xeyir. 1990-cı illərin əvvəlləri, həmin dövrlərdə axıcı müsavat məhz xalqın hesabına hakimiyyətə gəlir və xalq inanırdı ki, məhz bu komanda Azərbaycanın müstəqilliyinə, yenilməzliyinə, güclü olmasına doğru addımlar ata bilər. Hadisələrin hamısı sizin gözünün qabağında baş verirdi. Hamısının canlı şahidisiniz və məhz bu nöqtəyi nəzərdən ilk məqamlarına əvvəlcə toxunmaq istəyərdim. Təbii ki, Sovet İttifaqının çökməsi prosesi çox böyük sürətlə gedirdi 80-ci illərin sonu 90-cı illərin əvvəllərində və Azərbaycan da bu proseslərin tam mərkəzində idi. Azərbaycan xalqı Dağlıq Qarabağ ətrafında gedən separatist deməli ermənilərin separatizmə, separatçılığa qarşı başlamış olduğu etiraz mitinglərini çox qısa bir zaman kəsiyində tez aşaraq ümumxalq mübarizəsi səviyyəsinə qaldırdı və 1990-cı ilin yanvar hadisələrindən sonra bu hərəkət milləcatlıq mübarizəsi mərhələsinə qədəm qoydu. Bu dövrdə Azərbaycan xalqı həqiqətən dünya miqyasında özünün fenomenal bir xalq olduğunu nümayiş etdirdi və təsadüf deyildi ki, 1988-ci ildə Birləşmiş Millətlər Təşkilatı Azərbaycan xalqını dünya xalqı kimi elan etdi. Onun Sovet İttifaqının çökməsində oynamış olduğu müstəsna rola görə. Və bu proseslərdə təbii ki, ilkin zaman kəsiyində xalq hərəkatı idarə olunmaz vəziyyətdə idi. Xalqın içərisindən çıxan ayrı-ayrı şəxslər, fəallar bu hərəkatı idarə etməyə çalışırdı və xalq əslində özü-özünü idarə edirdi. Sonra da 1989-cu ildə xalq cəbhəsi yarandıqdan sonra xalq cəbhəsi belə bir missiyanı öz yerinə götürdü və mən deyərdim ki, bu missiyanı axıra qədər o uğurla davam etdirə bilmədi. Və xalq hərəkatının ən yüksək pik nöqtəsində xalq cəbhəsi onun önündən çəkildi və bu önündən çəkilmə xalq hərəkatının idarə olunmasına avanturistlər üçün geniş imkanlar açdı. Dövlət Təşkilatçı Komitəsinin agentləri xalq hərəkatını idarə edib onu Sovet qoşunları ilə üzə qoydu. Mən bu hadisələrin tam içindəyəm. O prosesləri öz gözlərimlə görən bir insan kimi demək istəyərdim ki, və bu da 20 yanvar qanlı hadisələrinə gətirib çıxardı. Və beləliklə, bundan sonra artıq xalqın mübarizəsi milli azadlıq hərəkatına çevriləndən sonra onsuz da ittifak dağılırdı. Batıyan Respublikalar özlərinin müstəqilini elan etmişdilər. Bizdən ölkə prezidentin dediyi kimi digər Respublikalar öz müstəqilini elan etmişdi. Və biz məsələdə gelişirdik. Və yenə də Azərbaycan xalqının böyük təzyiqi ilə 1991-ci ilin oktyabrında məlum konstitusiya aktı qəbul edildi. Və təəssüf edirəm ki, həmin zaman kəsiyində Azərbaycan xalq cəbhəsi xalqın ona olan yüksək inamından doğru nəticə çıxarmadı.
ve doğru netice çıkarmadığına göre tekse 20 yanı var deyilen o kanlı hadiselerin törədilməsinin karşısını alabilirdi. Bu veya diğer şeyce almadı, alabilmedi. Bu da xüsusi yanaşmalar tələb edir. Sonraki illerde de yine de taşıyabilmeyeceği bir misyanı üzerine götürdü. Ve 91. yıl demeli axırlarından başlayarak Faytolu Azərbaycan Xalq Cəbhəsi açıq şəkildə hakimiyyətlə mübarizəyə başladı. Ve bu mübarizə 92. ilin təbii ki fevral 26-sındakı Xocalı soyqırımı baş verdi. Ondan gizlənən, əsəbləşən deməli xalq meydanlara küsərə axdı. Bundan istifadə edib Ayaz Mütəllibov hakimiyyətdən devrildi. Aslında Ayaz Mütəllibovun hakimiyyətdə qalması da özü də problem bir məsələ. Çünki onun xalqın hər hansı bir bağlılığı yox idi. Birbaşa Moskvanın adamıydı. Və bu vaxtı aslında Azərbaycan Xalq Cəbhəsi çox doğru və düzgün adım atmalıydı. Heydər Əliyevin Naxçıvandan Bakıya getməliydi. O getsəydi, sonraki zaman kəsində Azərbaycan məruz qalmış olduğu faciələrin heç birini yaşamayacaqdı. Bir mənalı şəkildi. Əksinə, vaxtıyla Ayaz Mütəllibov Heydər Əliyevin hakimiyyə gəlməsinə mani olurdu. Xalqın iradəsinə qarşı çıxırdı. Xalqın iradəsinə söykənən, xalqa vədlər verən Azərbaycan Xalq Cəbhəsi də Ayaz Mütəllibovun yolunu gedərək Heydər Əliyevi tamamilə təzyiq elədi. Hətta onun prezident seçkilərində iştirakına imkan vermədi. Yaş sənzi qoyuldu. Hətta onunla telefon danışlarına belə imkan verilmədi və s. Bunların hamısının mənim və ki, dəyərli tamaşaçılar bu və digər şəkildə televizorda ayrı-ayrı episodlarda görüblər. Və beləliklə, hakimiyyətə hazır olmayan, hakimiyyəti idarə etmək qabiliyyətini özündə daşımayan heç bir vəzifəni hansı formada, hansı şəkildə daşımağı, aparmağı, idarə etməyi bilməyən insanlar hakimiyyətə gəldi. O zaman mən hər şeyi olduğu kimi deməliyim. Əlfəz Yelçibək hakimiyyətə prezident kimi gəlmək istəmirdi. O daha çox Heydər Əliyevin hakimiyyətə gəlməsindən maraqlıydı. Azərbaycan naminə. Azərbaycan dövlətini idarə etmək naminə. Çünki hər kəs Heydər Əliyevin nəinki tarixi şəxsiyyət olduğunu bilirdi, dərk eləyirdi. Təbii ki, Əlfəz Yelçibəkdir. Onun ətrafı buna imkan vermədi. Və onu məcbur etdilər ki, o prezident seçkilərinə getsin. Bunu mən etiraf edirəm və konkret fakt kimi etiraf edirəm ki, o məcbur oldu, prezidentlik uğrunda marafona qoşuldu və prezident seçildi. Və ətrafına gələnlərin mütləq əksəriyyətinin idarəçilikdə zədə qədər təcrübəsi və səriştəsi yox idi. Mən təəssüf edirəm ki, həmin dövrdə kommunist adı altında çox dəyərli insanlar, təcrübəsi olan adamlar hamısı hakimiyyətdən uzaqlaşdırıldı. Və kommunistlərə bir düşmən gözü ilə baxıldı. Halbuki orada içi mən qarşı, hamımız kommunist olmuşdu. Rəhmətli Əlfəz Yelçibəy də kommunist olmuşdu. Yəni, bu ad altında olan təcrübəli insanları, həm də milli ruhu olan insanları hakimiyyətdən uzaqlaşdırdılar, traktristlər, qəbirsanlıqda görüşənlər, tələbələr, heç bir təcrübəsi olmayan insanlar ən yüksək vəzifələrə gətirildi. Laborantlar, Milli Məclisin sədri. Yusuf Qəmbər laborant idi. Rəhmətli Əlfəz Yelçibəy elmişçi idi. Pəna Hüseyin eyni zamanda laborant idi. Əli Kərimli tələbə idi. Digərləri də. Və bunlar hakimiyyətə gələndən sonra sadəcə olaraq bu ağır yükün altında əzilməyə başladılar. Və nə hüquq mühafizə orqanları yerində idi, nə ölkənin deməli prezident administrasiyası yerində idi, nə ölkənin nazirlər kabineti yerində idi, nə eyni zamanda Milli Məclisdə cəmisi orada 25 nəfər demokrat var idi, onlar tərəfindən idarə olunurdu. Onların da hamısı Milli Məclisdə siqaret çəkib, deməli, stolun başında söndürürdülər.
Böyle bir zaman kesiminde aslında hakimiyet ideal olunmaz bir vaziyetteydi. Çok kısa müddet ərzində. Yani 1992 yılın iyununda hakimiyete gelen 1993 yılın iyununda faktik olarak bir ilden sonra hakimiyet kürsüsünden indirildi. Onları hakimiyet kürsüsüne getiren Azerbaycan halkı onları hakimiyet kürsüsünden gitmeyinde sadece olarak ciddi rol oynadı. Yani arkalarından çekildiler. Onların yanından çekildiler. Azerbaycan Halk Cephesi'nin fealları azadlık meydanında rüşvet horluğa, korrupsiyaya karşı çok böyle belagatlı çıkışlar edildiler. Ancak Halk Cephesi'nin hakimiyet dövründe halkımız o komünistlerin atalarına rahmet okudular. Rüşvet horluğa göre, korrupsiyaya göre, özbaşınalığa göre bütün ölçeni özbaşınalık bürümüştü. Bütün ölçeni. Ölçe idare olunmaz vaziyetteydi. Böhranıydı. İktisadi böhran, siyasi böhran, hərbi böhran, sosyal böhran. Bütün cemiyet həqiqətən sözün həqiqi mənasında böhran içindeydi. Cənab Prezident çok doğru olarak o müqayisini apardı. İndi Ermənistanda olan kimi. O vaziyetteydik. Azərbaycan o vaziyetteydi. Ve her hansı bir şekilde, həmin dövrdə tənqidi fikir söyleyen, xalqın iradəsinin əksinə atmış olan addımlara etirazını bildirənlər döyülürdü. Həbsxanalara salınırdı. Haqqında cinayət işləri açılırdı. Bir misal çəkəcəm. 1993-cü ilin yanvar ayının 19-unda Azadlıq meydanında çok da yox, 5-10 minlik bir insanın deməli, iştirakı ilə mitin keçirilirdi. 20 yanvarın il dönümünə bağlı. Mən orada çıxış elədim. Azərbaycan Xalq Cəbhəsi hakimiyyətini tənqid elədim. Çıxışımı ancaq onun üstünə qurdum ki, korrupsiya, rüşvət olub, baş alıb gedir, insanlar fəlakətli vəziyyətdədir. Eyni şəkildə cəbhədə uğurlar əldə edə bilmirik. Səriştəsizdir, baş alıb gedir. Və bu çıxışdan sonra oradakı adamlardan biri dedi ki, bizəməm, siz özünüzdə çox büyük problem yarattınız. Dedim, niyə? Dedi, bu çıxış heç kimin xoşuna gəlmədi. Dedim, özünüz bilərsiniz. Ondan bir gün sonra, rəhmətli mənim qardaşım Dövlət Kömürlük Komitəsində işləyirdi, onun haqqında cinayət işi açdılar. Və yaxud da ki, İskəndər Həmidov, Zəlbüşəlizadəni avtomobilin bagajına salmamışdı. Eyni zamanda senzura, hökm sürmürdü. Yadımladı, var idi. Kim başqa cür düşünürdüsə, o bu və digər o qara gürüslər tərəfindən döyülürdü, əzilirdi. Hətta bəzən öldürülürdü. Nə qədər cinayətlər basıldı, getdi. Ona görə həmin dövr Azərbaycan xalqının mən deyərdim ki, təəssüflər olsun ki, heç də uğurlu səhifələrindən biri deyil. Həzər bəy, bir məqam var aldı. Bax, həmin dövrdə hakimiyyətə gələn şəxslərin hər birinin kim olduğunu dediniz. Laborant, elmi işçi və s. və ilaxır. Ya ola bilsin, elmi nöqtəyə nəzərdən bu insanların bəlkə də təcrübəsi var idi. Amma elmi təcrübə, siyasi təcrübə demək deyil, bu bəlli məsələdir. Yaxşı, bir məqam var da, əgər mən görürəm ki, bu işin öhdəsindən gələ bilmirəmsə, elə üzüsulu geri çəkilirəm. Bəs burada geri çəkilmə niyə yox idi? Axı, görürdülər ki, həqiqətən də bir gün olsun belə irəliyə bilmirlər. Əksinə, hər günümüz minus 3 gün kimi sayıla bilərdi. Doğrudur, hakimiyyət doğrunda əslində mövqe döyüşləri gedirdi. Ki, daha çox kim bu hakimiyyətdə həll edici figurdur, onun ətrafında daha çox sosial dayaqlar var və s. Faktik olaraq, həmin dövrdə hakimiyyətdə 3 qruplaşma var idi. Biz, bir Əlfəz Elçi bəy, klasik cəhbəçilər onun ətrafındaydı, onunla bərabər idi. Ancaq mövqələri o qədər də güclü deyildi. Digər qütbüdə İsa Qəmbər idi, Müsavat Partiyasının yaradısıydı. O zaman artı Müsavat Partiyasını yaradırdı o və yaratmışdı da. O, daha çox özünün adamlarını, özünə sadiq adamları ən müxtəlif vəzifələrdə yerləşdirirdi və özünün imkanlarını siyasi hakimiyyətdə və digər həm hüquq mühafizə orqanlarında bütün şəbəkədə gücləndirməyə çalışırdı. Üçüncü istiqamət isə Əli Kərimlinin yurtçuları idi.
nisbətən Əli Kərəmli kimi həmin dövrdə cavanları o ətrafına yığaraq yurtçular adı ilə o da hakimiyyətini icra strukturlarında möhkəmləndirməyə çalışırdı. Əslində həmin dövrdə o Krılovun məşhur bir təmsili var. Biri suya, biri quruya, biri göyə çəkirdi. Və həmin dövlət aparatı olan o araba çox çıxılmaz vəziyyətdə idi, hərəkətə gedə bilmirdi. Hərəkət edə bilmir, çünki hələ bir tərəfə çəkirdi. Və böhran təkcə ölkənin idarə edilməsində yox, həm də ölkənin əhalisinin sosial durumunda son dərəcə fəlakətli vəziyyətdə idi. Çörək tapılmırdı. Səhər saat 4-dən, 5-dən gedib növbəyə dayanırdılar, çox adamlar evinə çörəksiz qayıdırdı. Mağazinlər tamamilə boş idi. Azərbaycanın sərvətləri ən müxtəlif yollarla xaricə daşınırdı. Bir hissəsi əlvan metallar İrana daşınırdı. Eyni zamanda neft Ermənistanla müharibə aparmağına baxmayaraq benzin Ermənistana daşınırdı. Bunu cənab prezident yapın qurultayında doğruluq dedi. Eyni zamanda deməli Rusiya bazarlarına daşınırdı alkoqollu işçilər. Yəni daşı-daşı kimin əlinə nə gəlirdi, nə imkanı vardısa, demək, bu ölkə sökülürdü. Əslində, idarə olunmaq əvəzinə bu ölkə sökülürdü və təbii ki, bundan istifadə edən ermənilər də Azərbaycanın torpaqlarını işğal edə gəlirdi. Bu baxımdan demək istəyirəm ki, əslində, bunun arxasında böyük səriştəsizlik və bacarısızlıq, qabiliyyətsizlik, idarəçi təcrübəsinin olmaması bizi həmin dövrün fəlakətlərini yaşadı. Və mən deyərdim ki, məhz buna görə də Şuşanın, Laçının, Kəlbəcərin getməsi ilə əslində sonraki mərhələlərdə digər rayonların getməsi domino effektini verdi. Çünki ən yüksək rayonlar, yüksəkdə yerləşən rayonlarımız Kəlbəcər, Laçın, Şuşa ermənilər tərəfindən işğal edildikdən sonra o birilərini işğal etmək son dərəcə asandıydı. Necə ki, bu baş verdi. Və demək olar ki, hərbidən İdarə olunmurdu. Riyaziyyət müəllimi müdafiə naziri idi. Digər tərəfdən müdafiə sistemində də ayrı-ayrı siyasi partiyaların fərqli yanaşmaları vardı və ayrı-ayrı döyüşçülər siyasətçilərə tabi idi. Onlar deyəndə gedin gedirdi, getməyin getmirdi. Və bu şəkildə idarə olunmaz bir vəziyyətdə olan Azərbaycan xalqı əslində ciddi bir fəlakətin içərisində idi. Başqa bir tərəfdən Azərbaycan parçalanırdı. Talışmağa resikası yaranmışdı. Şimalda Sadval tuğyan edirdi. Əslində, bu Qusar Xasma tərəfdə, Quba tərəfdə onlar Rusiya ilə birləşdirmək deməli, xəttini həyata keçirirdilər, müstəqillik haqqında düşünürdülər. Və bu tərəfdən də ermənilər. Yəni, Azərbaycan faktiki olaraq parçalanmış bir vəziyyətdə, idarə olunmaz bir vəziyyətdə elə bir acı durumdaydı ki, əslində, bu dövlətin gələcəyi görünmürdü. Və 1993-cü ilin aprelində Kəlbəcərin işğalından sonra sadəcə olaraq bir barmaq gücü kifayət idi ki, bu çağı üzərində olan hakimiyyəti barmaq gücü ilə devirə bilsin. Bu sürət də ola bilərdi, necə ki, sürət oldu. Bu başqası da ola bilərdi, fərq etməz. Çünki əslində, Azərbaycanda hakimiyyət yox idi. Əslində, Azərbaycanda dövlət yox idi. Dövlətin atributları var idi. Onun himni, gerbi, bayrağı var idi. Lakin dövlətin özü yox idi. Dövlətin özü olmadığına görə, təbii ki, Azərbaycan böyük fəlakətlərin içərisində idi. Və belə bir zaman kəsində Azərbaycan xalqı bir daha öz iradəsini ortaya qoydu və dövləti də, məmləkəti də faciələrdən qutarmaq üçün üzünün axsana tutdu və Heydər Əliyevin Azərbaycana gəlişini bir mənalı şəkildə öz iradəsi ilə dövlətin və həmin dövrdə dövləti idarə etməyənlərin qarşısına qaldırdı. Onların içərisində mən də var idim. Yadımdadır o. Mən minnətdaram sizə, Yalar bəy. Çox sağ olun, məhz həmin o dövrün tarixinə başvurduq. Və ən əsası, həqiqətən də gənclər üçün bu bir növ dərs idi, amma mütləq bu barədə hələ biz danışmadıq, hələ çox məqamlar var. İnşallah. Uğurlar sizə, çox sağ olun. Bir qayda olaraq, məhz bu dövrlərin hamısı yaşamış şəxslər, yəni mən yaşlı və məndən
yaşlı böyle olan şəxslər deyirlər ki, hə, yaxşı deyirlər, həmin dövrlərdə, sovet dövrü nəzərdə tuturlar ki, yaşayardım. Amma əslində qalsa, bütün bu dövrlərin hamısına nəzər salanda 80-lər, 90-lar və indiki dövrə bir mənalı olaraq demək mümkündür ki, yox, hələ bu dövrdə yaşamaq yaxşıdır. Çünki həmin dövrün nə dərəcədə təhlükəli, təlatümlü, ümumiyyətlə gələcəyi olmayan bir dövr olduğunu görmək və başa düşmək lazım idi. Məhz 90-ın əvvəllərində, hansına ki, Fəzal bəy dəyinişdən, həmin dövrə nəzər salanda görürük ki, həqiqətən də bizim Azərbaycanın darmadağın olmasına cəmi, bəli, bir barmağın işarəsi kifayət idi ki, Azərbaycan yoxa çıxsın. Şükür, Azərbaycan qüvvətlidir. Məhz indi özünün qüvvətli olduğunu sübuta yetirdi və bu Azərbaycanda yaşamaq lazımdır. Salamat qalın, əsas odur.